Qeyd edək ki, Laçına ilk köç kervanı Bakı şəhərinin Qaradağ rayonunda məcburi köçkünlər üçün salmış Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Yurt və yurdun daimi sakinləri qovuşur. Böyük qayıdışın bu dəfəki ünvanı Laçındır. Yeni həyat qaydan Laçına indi öz sakinləri qayıdır. 97 nəfərdən ibarət 20 ailə Laçına yola düşür. ...1992-ci ildə rayon işğal edildikdən sonra Laçınlı məcburi köçkünlər əsasən Bakı və Sumqayıt şəhərlərində, həmçinin Abşeron rayonunda məskunlaşıb. Yenidən qurulan Laçın şəhərinə köçürülənlər ilkin mərhələdə ən ağır şəraitdə yaşayanlar arasından seçilib. 31 ildir torpaqlarımızdan işğal altında qalıb, indi gedirik, şükür Allaha, Allahın böyrünə şükür. Ali Baş Komandan, Cənab Prezidentimiz sayəsində, ordumuzun sayəsində, o məğlub edilməz ordumuzun sayəsində Laçına qayıdır. İndi bugün biz gedirik, 7 nəfər ailəyik, biz Laçınımıza gedirik. Biz Laçın həsrəti ilə yaşamışıq. Mənim qardaşım da şəhid olub, 1-ci Qarabağ müharibəsində xalam oğlu şəhid olub. Allah şəhidlərimizə rəhmət eləsin. Laçına köçürülən sakinlərin məşğulluğu da diqqət mərkəzindədir. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədr müavini Fuad Hüseynovun sözlərinə görə bu məsələlər də mərhələli şəkildə həllini tapacaq. Müəlliməyəm özüm. Orta məktəbdə coğrafiya fənni üzrə dərs deyirəm. Ondan sonra ixtisasınız üzrə yəqin ki Laçında işləyəcəksiniz. Bəli, təbii ki, bu mərhələyə qədər olan gedişatlar hamısı bir alqoritm ardıcılığı ilə çox gözəl təşkil olunmuşdu. Ümid edirəm ki, bundan sonraki təşkilatçılıq da bu səviyyədə olacaq. Adam Universitetinin 3-cü kurs tələbəsiyəm. Özüm kompüter mühəndisliyi ixtisasında təhsil alıram və Laçın şəhəri hal-hazırda orada çox yaşayış olmadığı üçün mən orada karyeramı daha yaxşı inkişaf elətdirə biləcəm. Böyük qayıdışın 2023-cü il mərhələsində Laçınla yanaşı Şuşa, Tərtər və Füzuli rayonlarının da adı var. 2023-cü il ərzində ümumilikdə 1800-ə yaxın 1800 ailənin öz doğma torpaqlarına qayıdışı və daimi məskunlaşdırılması nəzərdə tutulur. Belə ki, Laçın şəhərinə 700 ailənin, Laçın rayonunun Zabux və Sus kəndlərinə 400-ə yaxın ailənin, Şuşa şəhərinə 450 ailənin, növbəti mərhələdə Tərtər rayonunun Talış kəndinə 113 ailənin və nəhayət Füzuli şəhərinə ilk köç olan 267 ailənin bu il ərzində qayıdışı və daimi məskunlaşdırılması nəzərdə tutulur. Məcburi köçkünlərin könüllü və təhlükəsiz doğma yurda qayıdışı dövlət siyasətinin mühüm prioritetidir. İşğaldan azad edilmiş ərazilərin dirçəldilməsi istiqamətində görülən işlər getdikcə sürətlənir və görülən tədbirlər sayəsində böyük qayıdış proqramı bundan sonra da geniş şəkildə icra olunacaq.